Bu gün sizə premium formalar göstərəcəm. Yaxınlaş, görsən etiketi, materialı. Barselonanın ən çox satan formasıdır. Qiymətləri uşaqlar bunların 20 manatdır. Endirimə düşür. Bayeri var, PSG-si var. Ad yazmada 10 manatdır bizdə. Real Madrid var, orijinal şriftlə. Və keçdik retrolara. Görürsüz uşaqlar, İngiltərədir. İngiltərənin beləsi var, Manchester'ımız var. Bir dənə buradan Almaniya var, köhnələrdən və Real Madrid köhnələrdən 20 manata. Premium butislər gedib 90-a, 100-ə, 140-a almayın. Dişlisi, dişsizi, Lamin Yamal geyinəndən, göy rəngi, belə bir rəngi F50-lərimiz var gördüyünüz kimi. İpsiz, ipsiz 60 manatdır qiymətləri və 25 manata butalı Adidas, Nike pololarımız var, bozu var və 25 manatdır. Bax, bunları 25 manata ala bilərsən. Gördüklərin polosu, Armani Exchange hamısı 25 manata. 30 manata belə qəşəng qara beqlərimiz var. Bunun uşaqlar 30 manatlıq bozu da var. O birisilərin qiyməti fərqlidir və 35 manata premium Air Force-larımız, SP Dunklarımız, Air Tempolarımız, 25 manata Louis Vuittonlarımız. Ən bahalısı 40-45 manatdır. Ağ Air Force-umuz da var. Çeşidi göstər. Arxadakı bütün formalarda mindən çox çeşid var, 15 manatdır. Gəlin yararlanın.